Salam, kanalıma hoş geldiniz. Bugün sizlerle çok güzel, dadlı, yumuşak bulkalar pişireceğim. Bize ilk önce lazımdır süt, isti olmasın, çok kaynar olmasın. Bir çimdik tuz, maya. Bir damcı da şeker. Karıştırıp mayamızın aktivleşmeyini gözleyelim. Gördüğünüz gibi mayamız aktivleşti. Üzerine şeker elave edirik. Unumuzu elave edirik. Unumuzu eləmişim. İndi isə xəmirimizi yoğurmağa başlayırıq. Gördüyünüz kimi belə bərk bir xəmirimiz alınıb. İndi isə kərə yağını əlavə edirik xəmirin ortasına və yoğurmağa başlayırıq. Xəmrimiz hazırdır. Qəşəng yoğururdum xəmri. Xəmrimizin üstünü streslə bağlayırıq və 1 saat mayalanmağa qoyuruq. 1 saat keçdi. Xəmrimiz çox gözəl mayalanıb. İndi isə xəmrimizi 60 qramlıq kündələrə bölürük. Xəmirimizi kündələrə ayırdım, qaba düzdüm, üzərinə örtüb 5 dəqiqə gözlədirik. Xəmirimizi bu qaydada yayıram, uzun soğ, üzərinə qaynadılmış süt. Siz cim də əlavə edə bilərsiniz, amma cim qoysanız bərk olmalıdır. Yumuşak olmamalıdır. Ve böyle bükürüm. Soba listimizin içine yağlı kağıt sermişim. Bulkaları büküp üstüne düzdüm. İndi ise üzerini örtüp 15-20 dakika gözlüyürük. Bulkalarımız çok geçer mayalanır. Üzerine süt çekip sobamıza koyacağız. Sütü çekende yavaş yavaş çekmek lazımdır ki ezilmesin. Bulkalarımız pişti, hazır oldu. Siz de pişirin, hazırlayın, nuş olsun. Kanalıma abunə olmağı unutmayın. Fikirlərinizi, rəylərinizi mənə yazın. Sizin fikirləriniz, rəyləriniz mənə görə vacibdir. Sağ olun, salamat qalın.